2016-cı ildə apel döyüşləri zamanı qəhərləndiyim bir vaxtda dərimə aldığım bir şeirdir. İnşallah onunla başlayıb bizim şair anamız Mirvarid Dilbaşının şeirinə də müraciət edəcəm. Necə alınıb bilmirəm, indi inşallah siz qiymət verərsiniz. Ey aziz anam, Azərbaycan, sən qardaşlıq dünyasısan, anamın anasısan, Azərbaycan. Vətənimin başı üstə dövr edən qara bulud. Çəkil daha. Haqqın yoxdur yurt salasan bu göylərin ağışına. Üzün qara gəlsin sənin, Qarabağın ağ üzünə, qara olmuş qara bulud. Anaların naləsindən daş ələnib, sel yağacaqdır başına, çəkin daha. Haqqın yoxdur, yurt salasan bu göylərin ağusuna. O gecədə bəşiriklə törədilən qırğınlar. O gecədə, o gecəyə qurban gedən qurbanlar. O gecədə diri-diri yandırılan uşaqlar, o gecədə öldürülən analar, o gecədə öldürülən bacılar, o gecədə vəhşiliklə öldürülən qocalar, ucalar. Bir gün gələr, mənim xalqım ucalar. Öz üç rəngli bayrağı tək, Qarabağın göylərində qartal kimi qanat çalar, ucalar. Ehe! Azğın düşmən, yadda saxla, yadda saxla, unutmaram, unutmaram qopardığın qiyaməti, unutmaram törətdiyin cinayəti, unutmaram cəhənnəmə döndərdiyin cənnəti, unutmaram sənin kimi, köpək kimi, türkü kimi, çaqqal kimi, özün kimi, özün kimi elədiyin hərəkəti, unutmaram, unutmaram xəyanəti. Çünki mənim bundan sonra neçə-neçə cavan şirin, hələ mənim bundan sonra əsir kişi qeyrətinə sahib olan Tomrisim, hələ mənim bundan sonra neçə-neçə erməniyə qanıb duran neçə-neçə poladım, neçə-neçə mübarizim, neçə-neçə elmdarım, neçə-neçə topiqim, neçə-neçə iqidlərim, neçə-neçə talibim, neçə-neçə xudayarım var. Bəli. Xudaya, bu 44 günlük müharibədə bütün qəhrəmanlar, bütün şəhidlərimiz hərəsi bir cürətlə, hərəsi bir, necə deyim, dəstixətlə öz imzasını atdı o qızıl hərflərlə o tarixə. Amma Xudaya hamımızın bildiyi kimi, çox duyğulu bir imza atdı o 44 günlük müharibə anında. Mən onun oxuduğu o təsnifdən bir parça oxumaq istəyirəm, amma özümə ələ ala bilmirəm. Mən o təsnifə də Xudayar adı verən bütün necə deyərlər, o müqəddəs insanlara başda Əlban müəllim olmaqla, bəli, bəli, xalq artistimiz Əlban müəllim olmaqla böyük təşəkkürümü bildirirəm. Dumanlı dağların başında durdum, dumanla özümə bir xeymə qurdum. Dumanlı dağların başında durdum, dumanla özümə bir xeymə qurdum. Keçdi xəyalımdan öz gözəl yurdum, dumanlar başımda duman göründü,
duma göründü. Deyirlər bülbülə çəmə yaxşıdır, İnsan üçün laləzar vətən yaxşıdır. Deyirlər bülbülə çəmə yaxşıdır, İnsan üçün laləzar vətən yaxşıdır. Şair sorma vətən nədən yaxşıdır. Adı keçək ölüm viran göründü, İran göründü. Şair sorma nədən vətən yaxşıdır. Adı keçək ölüm viran göründü, İran göründü. Mən həmişə demişəm ki, kim olur olsun, bu mahnı necə ifa edir eləsin, amma Xudayar da alındığı kimi heç kimi də alınmır. Bizim şair anamız Mevlid Dilbazi yazır ki, yurda mərdlər verənim, gözün aydın, gözü tarix boyu odlar görənim. Yaralanmış, paralanmış, qana batmış vətənim. Gələcək gün, gələcək son günü yurdunda o qanlar tökənim. Ayları, illəri ey qanlı döyüşlərdə keçən. Geydi əskər libasın, mərdlərin ey şanlı vətən. Ordumuz haqqı sevən millətimin ordusudur. Yürüşü andı onun yurdu xilas duyğusudur. O gedir son qoyacaq bunca olan zülmətə, şərə. Haqq sevən ordumuzu çatdır ilahi zəfərə. Mən çox qürurla fəxr edirəm ki, həqiqətən də o böyük Allahımız bizim yurdumuzu ilahi bir zəfərə çatdırdı. Və o oğullar ən son olaraq belə bir söz dedi. Qafqazlardan açlıq gəldi, Türklüyə şan qatdıq gəldi. Qafqazlardan açlıq gəldi, Türklüyə şan qatdıq gəldi. Azərbaycan bayrağını Qarabağdan astıq gəldi. Azərbaycan bayrağını Qarabağdan astıq gəldi. Və son olaraq sizlərdən bir ricam və ərk elədiyim qədər də bir tələbim olacaq. Güllü xanım, çox-çox üzr istəyirəm. Mən heç vaxt vətən yolunda qəhrəmancasına, bizim yolumuzda, namus yolunda, ana yolunda, bacı yolunda, öz canından, öz şirin canından keçən şəhidlərimizi heç vaxt ölü hesab etməmişəm. Hər zaman kütlə qarşısında olanda demişəm ki, bir dəqiqəlik sükut ölülərə xas olan bir əlamətdir. Mən həmişə onları diri hesab etmişəm, var olan varlıq hesab etmişəm və bütün məclis əhlindən, bütün tədbirlərdə insanlardan əvvəlcə xahiş olaraq tələb etmişəm ki, onların bizə görə, vətənə görə göstərdiyi qəhrəmanlığa düşmən beli sındıra biləcək bir alqışlar istəmişəm həmişə. Yollar açısın televiziyada Nərman bəy də oxusun ki, nə gözəl. Oxu Nərman bəy. Dumanlı dağların başında durdum. Dumanla özümə bir xeymə qurdum. Dumanlı dağların başında durdum. Dumanla özümə bir xeymə qurdum. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar başımda duman göründü, duman göründü. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar başımda duman göründü, duman göründü. Deyirlər bülbülə çəmə yaxşıdır, İnsan üçün laləzar vətən yaxşıdır.
Deyirlər bülbülə çəmən yaxşıdır, İnsan şunlar yazar vətən yaxşıdır. Şair sorma nədən vətən yaxşıdır. Adı gəlcək ölüm bir an göründü, bir an göründü. Şair sorma nədən vətən yaxşıdır. Adı gəlcək ölüm bir an göründü, bir an göründü. Arzu edirəm vətəniniz kes var. Sağ olun. Necbe için.